Akşamınız hayır olsun aziz Kanal 13 izleyicileri. Bahar bayramınız, yeni gün bayramınız, Novruz bayramınız mübarek olsun aziz izleyicilerimiz. Artık dünenden bahar yurdumuza gedən boyu bu münasibətlə bütün milletimizi, başta şehit aileleri ve gazilerimiz olmaqla, yani ötən il bizə o zəfərli günleri yaşananlarımız olmaqla bütün milletimizin bayramını bir daha təbrik edirik ve düşünürük ki, bu bayram günlerinde milletimizi düşündürən meseleleri bir daha gündeme getirmek bizim esas borcumuz, misiyamızdır. Elə ona göre de bayramın ilk günlerinde biz öz efrimizi sizlere açık koymuşuq, biz öz efrimizi saxlamadık ki, ölkədə milletimizi düşündürən ən mühüm meseleler hakkında söhbətimizi devam etdirik. Əziz izləyicilər, bugün sosial məsələlərdən danışacağıq. Bayramın ilk günündə əhalimizin durumu necədir? Uşaq pulu, xüsusilə bu məsələ haqqında bugün danışacağıq. Və bu millət uşaq pulu almağa haqq edir. Təbii ki, bu məsələnin fərqli yanaşanlar da var cəmiyyətdə. Elə uşaq pulunu başqa müavinətlərlə əvəz etməyə qalxanlar da var, iqtisadçılar da var, ictimai fəallar da var. Amma biz bugün bu millet uşaq pulunu almalıdır deyə bugünkü verilişimizin əsas ana xətti bundan ibarətdir və necə almalıdır? Bax, bunun yollarını bir mütəxəssislə danışacağıq. Verilişimizin qonağı Azərbaycan Xalq Cəbhəsi Partiyası İdarə Heyətinin üzvü, kənd təsərrüfatı məsələləri üzrə mütəxəssis, eyni zamanda həm də iqtisadi məsələlərlə bağlı hər zaman öz mövqeyi olan hörmətli Vahid Məhrəmlidir. Vahid Bey, hoş gördük. Sizi bayramınız mübarək olsun. Teşekkür ederim Rüfət Bey. Sizin de akşamınız xeyir olsun. Bizi izleyenlerin de akşamı xeyir olsun. Her birini, halkımızı Novruz bayramı günü münasibetiyle təbrik edirəm. Ruzi, bərəkət arzuluyram. Ve düşünürüm ki, biz indi bugün bu verilişdə halkımıza kifayet kadar yaxşı mesajlar göndərə biləcəyik. Çok teşekkürler, bir daha təbriklər ve tabii ki bu təbriklərin en büyüğü de bizim bu millete uşaq pulunun qaytarılması için sizlerin müraciətini, sizlerin göstereceğiniz istiqamətlərdir. Çünkü bu millet bir şeyden hak ettiği için yaşamır. Yani bunun reallığıdır. Bayramın ilk günlerinde biz tabii ki hem baharın gelişi, hem əhval ruhiyelerin de yüksek seviyede olması fonunda aslında biz problemlerden danışmaya da bilərdik ama bəs problemlerden kim danışsın? Problemlerden danışmalısan ki, onun həlli yollarını göstermelisin. Hörmətli Vahid Bey, bu ülkədə artık neçə illərdir ki, uşaq pulu kəsilib. Amma bəzi ailələr var ki, gerçəkdən gözlərini o müavinətlərə dikmişdilər. Siz necə düşünürsünüz? Bugün uşaq pullarının verilməsi və artık ictimai tələbə çevrilib, sosial tələbə çevrilib. Bununla bağlı sosial şəbəkələrdə çox ciddi çağrışların da şahidi oluruq. Hər halda biz istəmirik ki, cəmiyyətdə sosial partlayışlar olsun, amma bu sosial problemlər sonunda partlayışlara gətirib çıxarıblar. Onlardan, o faktorlardan biri də təbii ki, uşaq puludur. Niyə cəmiyyətdə uşaq pulu verilməlidir? Mən istəyərdim hələ bu kampaniyanın önündə gələn isimlərdən biri olan Vahid Məhrəmli ilk olaraq bu suala cavab versin. Təşəkkür edirəm, Rüfət bəy. Doğru sualdır. Niyə Azərbaycanda uşaq pulu verilməlidir? Əvvəl onu deyim ki, Sovet dövründə də uşaq pulu verilirdi və hətta 90-cı ilin əvvəllərində yəqin xatırlayırsınız, Əbülfəz Elçibəyin fərmanı ilə uşaq pulların verilməsinlə bağlı deməli qərar qəbul edilmişdi və bir müddət uşaq pulu verildi. İndi niyə verilməli? Azərbaycan ümumiyyətlə digər ölkələrlə müqayisədə bildiyiniz kimi bizdə işsizlərin sayı həddindən artıq çox. Ölkədə bizim apardığımız hesablamalar göstərir ki, 3 milyona yaxın işsiz var. Digər tərəfdən, əhalinin alıcılıq qabiliyyəti, həmçinin digər ölkələrə nisbətən aşağıdır. Və bundan da əsas əziyyət çəkən kimlərdir? Qadınlar və uşaqlar. Bilirsiniz, indi son zamanlar yəqin mətbuatı siz də izləyirsiniz. Bununla bağlı kifayət qədər, yəni mən çıxışlar olduğunu görürəm. Dinləyirəm, qulaq asıram. Azərbaycanda indiki kimi heç vaxt belə olmamışdı ki, deməli, qadınlara hamilə vaxtı, deməli, pul ödənilmir, bildiyiniz kimi. Və onlar normal qidalana bilir.
doğum zamanı uşaqların çəkisi hətta 1 kilograma qədər olur. Bu nə ilə bağlıdır? Bu bizim xanımların normal qidalanmamasından bağlıdır. Və niyə qidalana bilmirlər? Niyə yüksək kalorili məhsul onlar əldə edib ondan qidalana bilmirlər? Axı ana yalnız özünü təmin etmir o qida ilə. Həm də yeni dünyaya gələcək körpəsini deyək ki, də ana bətnində olan körpəni qidalandırır. Ona görə də ana yaxşı qidalanmalıdır ki, onun sağlam övladı olsun. O uşaq da sonradan sağlam böyüsün. Təsvirlər olsun ki, yəni bizdə buna diqqət yetirilmir. Hətta Sovet dövründə bir müddət əvvəldən defret deyirlər. Analar məzuniyyətə çıxardılar və onun əvəzində o məzuniyyət vaxtı deməli onlara müavinət ödənilərdi. Yaxşı, yüksək səviyyədə və onlar normal qidalanırdı, deməli, öz dəki ehtiyaclarını ödüyürdü. Sonra uşaq dünyaya gələndə isə bir müddət uşağa qulluq etmək üçün də müavinət alırdı. İndi onu deyim ki, əksər ölkələrdə, demək olar ki, həm inkişaf etmiş ölkələrdə, həm dəki inkişaf etməkdə olan ölkələrdə hamısında uşaq pulu verir. Və doğulan gündən 18 yaşına dək uşaq pulu verilir. Və burada dediyim kimi, bəzi nüanslarda da doğum ərəfəsində ondan qabaq, ondan sonra ananın deyək ki, uşağa qulluq etmə müddəti 3 yaşına dək yüksək, deməli, səviyyədə müavinət alırlar ki, həm uşağı normal qidalandırsın, həm də özü, deməli, o maliyyə hesabına özünün dəyək ki, qidalanmasını təmin etsin. Bu çox vacibdir. Əgər Azərbaycanda uşaq pulu verilməsə, analara müavinət verilməsə, belə davam edərsə, indi də vəziyyət bildiyiniz kimi çox ağırdır. Get-gedə ərzaqın qiyməti bahalaşır və get-gedə işsizlərin sayı azalır, üzr istirəmi artır. Bu da onu deməyə əsas verir ki, biz heç olmasa uşaqlarımızı gələcək nəsli qorumalıyıq. Bunu necə qorumalıyıq? Digər ölkələrdə olduğu kimi. Uşaq pulu verilməlidir, analara müavinət verilməlidir və qayğı göstərilməlidir dövlət tərəfindən. Yəni, bax, bunun əsası ondan ibarətdir ki, Azərbaycanda sosial durum gərgindir, vəziyyət olduqca ürək açan deyil və bundan daha çox əziyyət çəkən analardır və uşaqlardır. Körpə uşaqlardır və bu körpə uşaqlar Azərbaycanın gələcəyi deməkdir. Ona görə də biz indi necə onlara münasibət bəsləyəcəyik, onların sağlam böyüməsi üçün dövlət hesabına vəsait ödəyəcəyik, eləcə də gələcəkdə bizim uşaqlar deməli ya sağlam olacaqlar, sağlam əskər olacaqlar, zabit olacaqlar deyək ki, və normal qidalanıb zehni inkişaf edəcək, gələcəyin alimi olacaq, mütəxəssis olacaq, mühəndisi olacaq, ölkəni inkişaf edəcək. Bax, ölkənin inkişafı indiki nəslin, o yeni doğulan uşaqların sağlamlığından asılıdır, onların normal qidalanmasından asılıdır. Yəni, bax, biz hökumətə bunu deyirik. Deyirik ki, əgər istəyirsinizsə, bizim, deyək ki, yeni nəsil, sağlam böyüsün. Bunun üçün dövlət büdcəsindən digər ölkələrdə olduğu kimi maliyyə resursları ayrılmalıdır ki, onlar normal qidalana bilsinlər. Yəni, bax, genofond faktoru var da burada. Millətin genofonduna çox mənfi təsir edir. Yəni, Azərbaycan, bayaq qeyd etdiyiniz faktlar bir şeydən təhlükəlidir millətin gələcəyi baxımından. Vahid bəy, ötən günlərdə çox maraqlı bir müqayisə aparmışdınız. Biz söhbətimizin davamını mən istəyərdim bu məzrada davam edək. Belarusiyada ailədə ilk uşaq doğulanda ana bir dəfəlik 1300 dollar, ikinci, üçüncü uşaq dünyaya gəlirsə 1404 dollar 63 sent, 3 yaşdan yuxarı 50 uşaq üçün ayda 70 dollar, digər uşaqlar üçün 51 tam %31 dollar, 3 yaşına da bir uşağa qulluq pulu 180 tam onda 50 dollar, yəni onda 5 dollar. Yəni, 50 sentdən söhbət gedir. İkinci üçün 206-dan %29 dollar ödənilir. Bunları siz çatdırmışsınız izləyicilərə, yəni sosial şəbəkə izləyicilərə. Oturub hesablayanda Azərbaycanda aşağı-yuxarı uşaq puluna olanların uşaq pulu almağa bugün yaşı imkan verənlərin sayı yəqin ki,
2 milyondan yukarı olacaq. Mən belə başa düşürəm. Bəli, 2 milyon 500 min nəfər. Bəli, 2 milyon 500 min nəfərlə bağlı bunu tətbiq etməkdən ötürü hakimiyyətin təbii ki, bir həm də iradəsi olmalıdır. Çünki mən bayaqlarda dedim, genofonda təsir var. Bu bir mənəvi borcudur həm də hakimiyyət. Əlbəttə. Amma mövcud hakimiyyət hal-hazırda suyun pul deməli ödənişini 2 dəfə artırır. Digər tərəfdən yanacağın qiymətini artırır. Biz savaşda qələbə çalan milləti bundan çörəklə imtahana çəkir. Çörəyin qiyməti açıq-aşkar bugün mən təxmini hesabladım 35%-ə qədər artıb. Nəyə görə 40-50 qəpiklik çörək olub 60 qəpik, həm də çəkisi azalıb. Belə bir şəraitdə nə qədər real görünür bu hakimiyyətin uşaq pulu verməsi və bundan ötürü ictimai tələbi nəzərə alsaq nə etmək lazımdır? Bunu da mən istəyərdim söhbətimizi bu məcradan davam edək lütfən. Təşəkkür edirəm Rüfət bəy, bu da yaxşı sualdır. Ona görə ki, həqiqətən də hökumət təsdiq edir və çalışır ki, daha çox vəsait xalqın hesabına toplasın, həm büdcə üçün, həm də deyək ki, o süni olaraq monopolistlərin müflisləşdirdiyi şirkətləri xalqın hesabına deyək ki, o xərcləri kompensasiya etsin, yəni itkiləri kompensasiya etsin. Əlbəttə, birinci növbədə gəlin deyək, Azərbaycanda deyək ki, resurs varmı, maliyyə resursu varmı? Azərbaycan deyək ki, hökuməti hardan o maliyyə resursunu əldə edib uşaq pulunun verilməsini həyata keçirə bilər? Bizim hesablamalar göstərir ki, təxminən hər uşağa ayda 100 manat ödənilərsə, yəni bu da real, hesab edirik ki, real. 100 manat ödənilərsə, deməli, il ərzində 3 milyard manat uşaq pulunun verilməsi üçün büdcədən vəsait xərclənəcək. 3 milyard bizə böyük görünə bilər. Ancaq indi digər ölkələrin də təcrübəsində belədir. Əgər ailədə hər adam başına düşən gəlir orta əmək haqqından yüksəkdirsə, elə olan halda bəzi ölkələrdə, deməli, o ailədə uşaq pulu, o ailəyə uşaq pulu verir. Əlbəttə, ola bilsin bir müddətdən sonra həmin ailə işini itirə bilər, ailə üzvləri və onlara düşən əmək haqqı o orta əmək haqqından aşağı inə. Elə olan halda onlar ərzə ilə müraciət edib, yəni dövlətdən o onlara düşən uşaq pulunun verilməsini təmin edə bilər. Yəni bu problem deyil. Belə hesablayanda indiki halda təxminən bir 2 milyard 500 milyon manat vəsait deməli uşaq pulu verilmək üçün yetərli olacaq, kifayət edəcək. Bu vəsaiti hardan ala bilər? Ya, bu çox maraqlıdır. Bax, hardan təmin edəməlidir? Birincisi, yadınıza gəlir. Uzun müddət o neft kontraktları bağlananda o zaman hakimiyyət nə deyirdi? Deyirdi ki, bu neftdən gələn gəlirin bir hissəsi dövlət neft fondunda saxlanılacaq gələcək nəsil üçün. Və biz son zamanlar görürük ki, hökumət o vəsaiti istədiyi kimi, deyək ki, hətta gəlir gətirməyən sahələrə, məsəl üçün, hər hansı bir devlet deyək ki, idarəsinin, nazirliyinin o binasının inşasına küllü miqdarda hətta 300 milyon, 400 milyon, 500 milyon manat vəsait ayrılır. Halbuki o inzibati binanın inşasına heç bir ehtiyac yox. Yəni, köhnə binada onlar fəaliyyət göstərə bilərlər. Əsas bina deyil, əsas nazirliyin görəcəyi işdir, görməli olduğu işdir. Binanın nə qədər müasir olması və yaxud da yaraşıqlı olması və yaxud da hansı məkanda yerləşməsi o əhəmiyyət kəsb edir. İndi hökumət də çalışır ki, orada başa düşürük. Orada məsəl üçün atqatlar var, müəyyən qədər vəsait köçürürlər, sonra bir hissəsi kimlərəsə çatır. İndi o sahədə marağı olan yüksək vəzifəli məmurlar var. Yəni, hökumət o sahəyə yox, o maliyyə resursunu yönəltməlidir gələcək nəslin sağlam böyüməsi üçün, uşaq pullarının verilməsi üçün. Bugün neft fondunda ölkə başçısı da etiraf edir ki, 41 milyard indi ya dollarlandı, ya manatlandı, indi demək olar ki, dollarlandı. 41 milyard dollar neft fondunda vəsait var.
Elbette bu meblağ, bu meblağdan 2 milyard yarım deyəki transfer edilib devlet büdcəsinə və uşaq pulunun verilməsi üçün həyata keçirmək elə bir ciddi problem deyil. Yəni bunu həyata keçirə bilərlər. Və bu deməli devlet büdcəsindən ayrılan vəsait. Əgər uşaq pulu kimi ailələrə verilərsə, bu həm də deməli Azərbaycan iqtisadiyyatının inkişafına gətirib çıxara bilər. Ona görə ki, əhalinin alıcılıq qabiliyyətini artıracağı və s. Təsəvvür edin, il ərzində 2,5 milyard manat deməli, dövrüyə verilir. Yəni bu, əhali aldığı pula istehlak malları əldə edəcəklər, dövrüyə gedəcək. Və bu da öz növbəsində deməli, real sektorun inkişafına gətirib çıxaracaq. Yəni, istehsalı artıracaq, istehsalı stimullaşdıracaq, istehsalı artıracaq. İstehsalın artımı nəyə səbəb ola bilər? Yeni iş yerlərinin yaradılmasına. Deməli, yeni iş yerləri yaradılacaq və vergi ödəyicisinin sayı artacaq, vergi deyək ki, ödəməsi artacaq. Azərbaycan iqtisadiyyatı böyüyəcək. Çox ciddi buna ehtiyac var. İndiki şəraitdə bilirsiniz, getdikcə Azərbaycan iqtisadiyyatı kiçilir. Əhalinin də sayı artır. Axı, bu əhali üçün, əhalinin sosial durumunu təmin etmək üçün yetərli olmayacaq bu getdikcə iqtisadiyyatın kiçilməsi. Bu ciddi problem yaradacaq. Ona görə də indiki etapda dövrüyə bu qədər vəsaitin deyək ki, çıxarılması bu çox müsbət nəticə verir. Dediyim kimi, iqtisadiyyatı da artıracaq, deməli, genişləndirəcək və nəticəsi də ondan ibarət olacaq ki, yeni iş yerləri yaradılacaq və işsizlərin sayı azalacaq. Yəni, bax, bunun müsbət təsiri olacaq. Vahid bəy, hər halda siz iqtisadiyyat mütəxəssisisiniz və kifayət qədər də ölkənin xüsusilə kənd sərfatını gözəl bilirsiniz və bu məsələlərdə də fikir sahibisiniz, digər iqtisadi sektorda olan məsələlərlə bağlı. Təklif etdiyiniz bu, deməli, necə deyərlər, çıxış yolu və yaxud da yol xəritəsi həm də Azərbaycan dövlətinin iqtisadi maraqlarına xidmət edən bir təklifdir. Mən gördüyüm qədər, müşahidə etdiyim qədər. Bəs bu hakimiyyət niyə bu, həm də özü üçün daha perspektivli olan təklifləri və yaxud da özü, yəni hər halda hakimiyyət çevrəsində, hakimiyyətdə olan iqtisadiyyat mütəxəssisləri də, iqtisadçılar da siz dediklərinizi dəyərləndirib bilirlər. Bəs niyə bu yola getməsinlər? Bax, burada sual ortaya çıxır. Bəli. Özü də bundan rentabelə çıxacaq bir iqtisadiyyat olaraq, Azərbaycan Respublikasının iqtisadiyyatı. Bilirsiniz, Rüfət bəy, bizim təəssüflər olsun ki, ya hakimiyyət həqiqətən xəsisdir və yaxud da tənbəldir, tənbəl olduğunu da bilir. Məsəl üçün, deyək ki, bunlar o maliyyə resursunun rezerv kimi olması bunları arxain salır ki, hər hansı bir çətinlik olarsa, problem olarsa, bu maliyyə resursunun hesabına deyək ki, müəyyən problemləri həll edərlər. Yəni, deyək ki, ölkəni kritik vəziyyətdən çıxara bilərlər. Yəni, bunlar belə düşünür. Ona görə də bu maliyyə resursunun, hətta onu deyim ki, hakimiyyətin, bunlar hakimiyyətdə ömürlərini uzatmaq üçün bu maliyyə resursundan, resursunun deyək ki, ehtiyatda olmasına daha çox əhəmiyyət verirlər. Məsəl üçün, deyək ki, niyə bugün hüquq mühafizə orqanlarında çalışanların əmək haqqısı alimlərin əmək haqqısından 2 dəfə artıqdır. Və yaxud da müəllimlərin əmək haqqısından 3 dəfə artıqdır. Həkimlərin əmək haqqısından 4 dəfə artıqdır. Niyə? Deməli, bunlar seçim edir. Hansı bunlar üçün vacibdir? Hüquq mühafizə orqanları hansı ki, bu hakimiyyətin deyək ki, saxlanmasında əhəmiyyətli rol oynayır deyək də bunlar üçün. Ancaq müəllimin deyək ki, əhəmiyyəti daha böyük olduğu halda hakimiyyət ona əhəmiyyət verir. Yəni, bax, bunlar o maliyyə resursunu xərcləməkdə maraqlı deyil ona görə ki, bunlar üçün o maliyyə resursu hakimiyyətin bunların hakimiyyətinin uzanması üçün bir vasitədir. Yəni, lazım olanda o vasitədən istifadə edəcək. İndi xalq nə etməlidir? Siz buyurun. Çox yaxşı sual vermişsiniz bundan əvvəl. Yəni, buyurun, əlbəttə, buyurun. Bunu,
Bu deyək ki, istəyən ailə olmaq üçün, bu hökumət uşaq pulu verməsi üçün xalq nə etməli? Əlbəttə ilk növbədə, bir bax o təklifi verəndə elə məqsədimiz o idi ki, insanlar bu problemin olduğunu bilsinlər. İlk növbədə bilsinlər ki, yeganə ölkədir ki, Azərbaycan, uşaq pulu deməli bu ölkədə verilmir. Və biz bunu gündəmə gətirəndə deputatlar deyir ki, Azərbaycanda uşaq pulu ona görə verilmir ki, Azərbaycanda doğulan uşaqların sayı digər ölkələrlə müqayisədə yüksək faiz. Məsələn, yəni, Belarusiyadan yüksəkdir mi? Yəni, bu da absurd yanaşmadır. Bu yanaşma tamamilə mən sizdən razıyam ki, absurddur. Ona görə ki, bu nə deməkdir? Bu demək, indi onu da deyim ki, son vaxtlar artıq hər ailədə bir uşaq dünyaya gəlir və çalışırlar ki, hətta ikinci uşağı dünyaya gətirməkdə çətinlik çəkirlər. Deməli, bunlar istəyir ki, Azərbaycanda da qonşu ölkələrdə olduğu kimi get-gedə əhalinin sayı azalsın. Bunu istəyirlər. Rusiyada başqa səbəb. Rusiyada məsəl üçün indi orada ailələr dayanıqlı deyil. Ondan sonra deyək ki, orada o alkoqalizm bir bəla kimi o ölkədə geniş yayılır. Yəni ona görə də orada analar uşaq dünyaya gətirməkdə bir o qədər maraqlı deyil. Baxmayaraq ki, Rusiya kifayət qədər böyük həcmdə maliyyə resursu bu istiqamətdə xərcləyir. Ancaq Azərbaycanda onu əsas gətirmək ki, Azərbaycanda uşaq pulu verməyə ehtiyac yoxdur. Ona görə ki, onsuz da uşaqlar dünyaya gəlir. Bu, demək olar ki, sağlam düşüncəli deputatların fikri deyil. Onlar deməli sağlam düşünməyən, Azərbaycan xalqını düşünməyən deputatlardır. İndi ictimaiyyət nə etməli? Əlbəttə ilk növbədə biz təklif edirdik ki, sosial şəbəkələrdə biz fəallaşmalıyıq. Və bu deyək ki, təşəbbüs axıra kimi. Deməli, tələbimizdə israrlı olmalıyıq. Azərbaycan hökuməti özü hesablasın, baxsın, kifayət qədər çoxlu sayda demək olar ki, bu istiqamətdə nümunələr var, digər ölkələrin nümunələri var, harada necə uşaq pulu verilir 18 yaşına dək, hansı həcmdə verilir, yanaşma necədir, dək ki, kimin ailəsi daha çox aylıq əmək haqqı əldə edirsə, onlara necə yanaşılır, kifayət qədər nümunələr var. Götürür o nümunələri və orada bir qrup, işçi qrupu yaradırlar, işləyirlər Azərbaycan üçün və ki, hansı daha uyğundur, elə bir qaydanı qəbul edirlər və Azərbaycanda uşaq pulunun verməsinə başlayırlar. Yəni, bunu əlbəttə ictimaiyyət tələb etməlidir. Baxın, Azərbaycanda sosial şəbəkələrdə 2 milyona yaxın fəal var. 2 milyona yaxın fəal var. Əminəm ki, bunların yarıdan çoxunun, yəni bu problem onlarda da var. Ailədə uşaq pulu onsuz da bu ölkədə verilmir. Və bunlar da digər ölkələrdə belə bir nümunənin olduğunu yaxşı bilirlər ki, digər ölkələrdə uşaq pulu verilir. Azərbaycanın maliyyə resursunun, Azərbaycanın kifayət qədər ki, gəlirlərinin yüksək olduğunda hər bir vətəndaş bilir. Və düşünürəm ki, vətəndaşlar buna reaksiya verməlidir. Azərbaycan heç bir, Azərbaycan hökuməti deyək də, heç bir əzab əziyyət çəkmədi. Heç bir, deyək ki, düşünmədən hətta belə neftin satışından küllü miqdarda vəsait əldə edir. Neftin, indi də qazın satışından küllü miqdarda vəsait əldə edir. Bu, Azərbaycan hökumətinin deyil. Bu xalqın, deməli, resursudur. Bu, xalqın mülküdür, deyək, resursudur, deyək. Ondan sonra o vəsait mütləq bir hissəsi xalqa xərclənməlidir. Niyə? Ərəb ölkələrində, hansı ölkələrdə ki, neft hasilatı var, neft ixracı var. Deməli, hər ailəyə orada 10 min dollarla vəsait birbaşa uşaq dünyaya gətirəndə onların hesabına oturulur. Niyə bu orada həyata keçirilir? Azərbaycanda isə uşaqlar üçün bir qəpik də olsun vəsait ödənilir. İndi orada düzdür, müəyyən qədər sayda müavinət ödəyirlər, 200 manatdır, nədir? Ancaq bu yetərli deyil. Azərbaycanda o doğuş zamanı ödənilən müavinətdir, elə mi? Bəli. Uşaq dünyaya gələndə. Bəli. Azərbaycanda dediyim kimi kifayət qədər işsizlərin sayı çoxdur.
Azərbaycanda əmək haqqı aşağıdır. Baxın, deməli, keçən ilin statistikasına mən baxdım. İl, deməli, ildə nə qədər ölkədə ərzaq üçün vəsait xərcləndi. Bunu aya böləndə, aylara böləndə. Adam başına 162 manat, deməli, yeyinti məhsulları üçün də. Yəni istehlak səbəti. Bəli. Vəsait xərcləndi. Adam başına ayda. Ancaq ümumi dünya üzrə götürəndə minimum xərc $117 olmalı. Bu da gəlir 200 manatdan yüksək. Ancaq yəni Azərbaycanda həm də onu nəzərə almaq lazımdır ki, ərzağın qiyməti digər ölkələrlə müqayisədə yüksəkdir. Bax, bunu mütləq nəzərə almalıyıq. 20%-dən yüksəkdir. Belə olan halda Azərbaycanın, Azərbaycan vətəndaşı, Azərbaycan istehlakçısı ay ərzində minimum 250 manat xərcləyir. Minimum 250 manat. Normal qidalanmaq üçün. Normal qidalanmaq üçün. Niyə Azərbaycan vətəndaşı yüksək kalorili qida ilə, məhsulla qidalanmasın? Çox doğru. Niyə? Vahid bəy, bayaqları çox maraqlı bir detala işarə etdiniz. Dövlət Neft Fondunun 41 milyard deməli büdcəyə malik oldu. Əslində büdcə deyil, o fonda yığılmış neftdən gələn gəlirlərdir. Amma onunla bağlı da fərqli fikirlər var. Yəni onun içərisində nəqd pulun olması problemləri var. Mən bunu nəyə görə misal çəkirəm? Ərəb ölkələrini qeyd etdiniz. Mənim bildiyim qədərilə Norveçin neftdən gələn gəlirləri hamısı pensiya fonduna yığışır və o trilyon dollar deməli həcmindədir. Evet. Ona toxunurlar ki, bu millətin gələcəyidir. Bax, bu neft fondu o satılan neftdən bu millətin gələcəyi üçün nə edib indiyə qədər? Bax, bu mənim üçün hər zaman düşündürən suallardan biridir. Siz necə düşünürsünüz? Nəzərə alsaq ki, qoy bu sualı daha ətraflı deyim və izləyicilərin də nəzərinə çatdırmaq istəyirəm ki, biz 1992-ci ilə bayaq siz qeyd etdiniz, mən də siz qeyd edəndən sonra mən həmin fərmanı tapdım. 1992-ci ilin sentyabr ayının 6-sında Prezident Əbülfəz Elçibəy tərəfindən sentyabrın 7-sində fərman verilib və oktyabr ayının 1-dən qüvvəyə minən bir fərman var. Deməli, az təminatlı ailələrin sosial müdafiəsini təmin etmək, uşaqlara dövlət qayğısını artırmaq və büdcədən bu məqsədlərə ayrılan yardımların verilməsi qaydalarını sadələşdirmək məqsədilə qərar alıram. O birinci bölməni oxumuram, ikinci bölmədə daha sizin üçün önəmlidir. Ailədə adam başına düşən orta aylıq əmək haqqı minimum əmək haqqının 2 mislindən aşağı olduğu halda minimum əmək haqqının 30% məbləğində. Ailədə adam başına düşən aylıq orta əmək haqqı minimum əmək haqqının 2 mislindən 3 mislindən qədər olduğu halda minimum əmək haqqının 20% məbləğində. Ailədə adam başına düşən orta aylıq əmək haqqı minimum əmək haqqının 3 mislindən yuxarı olarsa bu müavinət verilməsin. Yəni kifayət qədər bu fərmanda ədalət prinsipi gözlənir. Evet. Mən demək istəyirəm ki, 92-ci ildə müharibə gedir, neft satışımız yox. Büdcə çox belə, necə deyərlər, məhdud Azərbaycanın büdcəsi mənim bildiyim qədərilə 1 milyon dollar yox idi. Mən elə onu demək istəyirəm. Belə bir halda necə olur Əbülfəz Elçibəy hakimiyyət dönəmində uşaq pulu verilir? Bugün artıq 15 ildən artıqdır ki, Azərbaycana neft gəlirləri gəlir və nələr baş verib gözümüzün önündədir. Niyə hakimiyyət uşaq pullarının verilməsindən, uşaq pullarını kəsir? Bir də üzr istəyirəm bu suala cavab verəndə, nə vaxtdan kəsdi hakimiyyət uşaq pullarını? Mən bunu da istəyərdim cavabını deyəsiz. Və verilişimizin sonuna doğru elə niyə bunu hakimiyyət etdi bu qədər vəsait olduğu sürəcdə və nə vaxtdan etdi? Buna da bir cavab istəyərdim sizdən. Buyurun, Vahid bəy. Təəssüf edirəm ki, mən nə vaxtdan kəsdiyini dəqiq deyə bilməyəcəm. O, 90-cı ilin ortalarında idi. 2000-ci ilin əvvəllərində, yəni 2000-ci illərdə varisi... onu səhv etmirəmsə, 2000-ci illərdə kəsildi. Bəli. Amma onu deyim ki, həqiqətən də burada bilirsiniz, əsas siyasi iradədir. Əsas xalqa olan sevgidir. Əsas o uşaqlara olan sevgidir. Yəni ki, dövlət başçısının və yaxud da onun ətrafında olan o məmurların o vətənpərvərliyi burada əsas rol oynayır. Ona görə ki, bunu yalnız onunla bağlamaq olar ki, əgər bu məmurlar ölkənin gələcəyi haqqında düşünürsə, bu məmurları ölkənin gələcəyi narahat edirsə,
onlar mütləq düşünməlidir ki, yeni nəslin yetişdirilməsi üçün nə etmək lazımdır? Nə etmək lazımdır ki, Azərbaycanın deyək ki, gəncliyi sağlam olsun. Ondan sonra və gələcəkdə inkişaf etsin. Azərbaycanı inkişaf etdirəcək 15-20 ildən sonra inkişaf etdirəcək adamlar indiki gənclər 18 yaşına kimi olan gənclər. Yəni əgər bugün onlar problemlə yaşasa, bugün onlarda deyək ki, qida çatışmazlığından əziyyət çəksə, onlar normal inkişaf etməsələr, onlar cəmiyyət üçün təhlükəli bir qüvvəyə çevriləcəklər. Yəni biri var, xəstə olacaq, ondan sonra digər problemlər olacaq. Bir də var ki, sağlam, düşüncəli gənclər yetişəcək və bunlar həm ölkə iqtisadiyyatını inkişaf etdirəcək, digər tərəfdən də ölkənin deyək ki, hərbi təhlükəsizliyini təmin edəcək qüvvə olacaqlar. Baxın, bunlar o düz deyirsiniz, neft pulları hara getdi ki, İndo neft pulundan orada çox böyük həcmdə, təxminən $200 milyard yaxın vəsait neftdən gələn gəlirlər, neftdir, qazdır, digər resurslardan. Hara getdi? Yalnız regionların inkişafı adı ilə artıq $80 milyard keçib təsəvvür edirsiniz, son zamanlarda o sahəyə maliyyə resursu ayrılır. Gəlin görək, bu regionlarda bir normal istehsal müəssisəsi hansısa rayonda qura bilirlərmi? Yəni o istehsal müəssisəsi ki, orada bir 1500-2000 adam iş çalışsın. O istehsal müəssisəsi ki, özünün brendi olsun və özü mal məhsul həm daxili istehsala yönəlsin, həm də xaricə çıxara bilsin. $80 milyard bu pulla ölkəni yenidən, yeni bir Azərbaycan qurmaq olar. Hər kəndlərdə müasir dövrün tələbinə uyğun evlər tikmək olardı. Məktəblər, ondan sonra xəstəxanalar, sənaye müəssisələri inşa etdirmək olardı. Həmin kənddə yaşayan əhali üçün emal müəssisələri, o kənd təsərrüfatında mövcud olan problemləri aradan qaldırmaq olardı. Suvarma sistemi yaratmaq olardı ki, bir düymə ilə, deyək ki, düyməni basmaqla o təsərrüfatında suya olan tələbatı ödəyə bilərdi. Yəni, həqiqətən də bir möcüzə yaratmaq olar. Ancaq nə baş verdi? Bugün nə qaldı 80 milyardda? Heykəllər, nə qaldı? Parklar. Axı, kənd rayonunda parka nəyə ehtiyac var? Ətraf yaşıl. Hətta kəndlərdə park saldılar. Nəyə ehtiyac var? Hər yer yam yaşıl. Yəni, ağac əkməyə həyata keçirmək olardı, bunun üçün park salmağa nə ehtiyac var? Boy ağacdır, əksinlər, böyüsün ağac, deyək ki, kölgəsi olacaq, ondan sonra havanın təmizlənməsində əhəmiyyətli rol oynayacaq. Bu parklara hər ildə indi küllü miqdarda vəsait ödənilir ki, yenidən orada təmir işləri aparsın. O, deyək ki, heykəllərin qorunması üçün gözətçilər təyin edirlər. Növbə ilə orada heykəlləri qoruyur, muzeyləri qoruyur, parkları qoruyur. Nəyə ehtiyac var? Və küllü miqdarda vəsaiti bunlar oradan deyək ki, sənədləşdirdilər regionların inkişafı adı ilə və offshore zonalara daşıdılar. Mən bir kiçik müqayisə aparmaq istəyirəm. Əgər o neft fondunda yığılan vəsaitlər, əgər o ölkəyə gələn neft gəlirləri bu millətin övladlarına xərclənmirsə, onda sizin də övladlarınıza xərclənməməlidir. Hörmətli Rövnəq Abdullayev və digərlər. Necə olur sənin övladın 2 milyon dollarlıq saatını bircə övladı, o 2 milyon dollarlıq saat 3,4 milyon manat edir. Yəni, bir ay ərzində 34 min uşağa 100 manatdan ödəmək olar. Yəni, 34 min uşağın qidasını təmin etmək olar, normal qidasını həmən bir ay ərzində. 34 min uşağın bir ay ərzində istifadə edə biləcəyi müavinəti sən bir dəfə oğlunun saatına sərf edirsən. Əgər gerçəkdən dövlətin büdcəsi yoxdursa, o pullar hardan gəlir? Mən niyə görə bu detalına varmaq istəyirəm? Yəni, bu qədər millətin övladlarına, bu qədər genofonda nifrət etmək olmaz axı. Yəni, söhbət bundan gedir. Yəni, bu real faktdır. Hürmətli Vahid bəy, biz verilişimizin sonuna gəlib çatdıq. Sonda yenə də efir sizindir. Əziz izləyicilərin nəzərinə çatdırıram ki, verilişimizin qonağı Azərbaycan Xalq Cəbhəsi Partiyası İdarə Heyətinin üzvü, eyni zamanda Milli Şuranın Koordinasiya Şurasının da üzvü
Kənd təsərrüfatı məsələləri üzrə mütəxəssis, hörmətli Vahid Məhərrəmdir. Vahid bəy, sonda efir yenə də sizindir. Mən istəyərdim ki, atılacaq addımlar haqqında danışasınız. Bu kampaniyaya uşaq pullarının verilməsi ilə bağlı ictimaiyyətin üzərində nə düşür? Təbii ki, dövlət bununla bağlı söhbət dövlətin timsalında hakimiyyətdən gedir. Bir mənalı yanaşmayacaq, yəni bir mənalı yanaşacaq əslində ki, vermirəm, çünki verişəydi, verərdi də, onsuz bununla bağlı bu qədər etirazlar var. Bax, ictimaiyyətin üzərində nə düşür, medianın üzərində nə düşür, siyasi mövqeyi olan şəxslər nə etməlidir? Biraz da bununla bağlı fikirlərinizi eşidək. Təşəkkür edirəm, Rüfət bəy. Mən təşəkkür edirəm. Tam yaxşı sual, deməli, təklifdir. Azərbaycan xalqına üzümlük deyirəm. Biz tələbimizdə israrlı olmalıyıq. Biz haqlıyıq. Bu pulları Azərbaycan hakimiyyəti qazanmıyor. Bu xalqın pulu. Xalqın sərvətinin deyək ki, o satılması hesabına dövlət neft fondunda vəsaitlər yığılır. Və hökumət də vəd verirdi ki, həmin vəsait gələcək nəsil üçün, yəni bizim uşaqlar üçün, bizim gənclər üçün xərcləniləcək. Ona görə də bizim ictimaiyyətdə bu tələbində israrlı olmaq. Biz haqqımızı tələb edirik. Biz bu hakimiyyətdən başqa heç nə tələb etmirik. Azərbaycan xalqının haqqını tələb edirik. Azərbaycan uşaqlarının haqqını tələb edirik. Azərbaycan gənclərinin haqqını tələb edirik. Onlar bunu haqq ediblər. Bu, yenə deyirəm, neft fondunda toplanan o vəsait Azərbaycan xalqının sərvətinin satışı hesabına toplanıb. Ona görə də indi o vəsaitlərin Azərbaycan uşaqları üçün deyək ki, xərclənməsi vaxtı gəlib çatıb. Hökumət ola bilsin bir müddət deyək ki, bizi eşitməsin. Ancaq bizim sayımız artsa, biz öz tələbimizdə israrlı olsaq, tam əminəm ki, müəyyən bir neçə gündən sonra ola bilsin, bir aydan sonra tam əminəm ki, hökumət uşaq pulunun verilməsinə gedəcək. Ona görə ki, mənə də indi məlumat çatır ki, son günlər Azərbaycan hökuməti artıq bu məsələni öz aralarında müzakirə edir. Əgər biz israrlı olsaq, onlar da deyək ki, görsə ki, həqiqətən də daha çox sayda adam var, deyək ki, uşaq pulunun verilməsi tələbi ilə sosial şəbəkələrdə çıxış edirlər, sonra daha çox saytlar bu haqda yazırlar, daha çox mütəxəssislər çıxış edib öz fikirlərini bildirirlər, ictimai, siyasi xadimlər deyək ki, uşaq pulunun verilməsini tələb edirlər. Tam əminəm ki, onlar dinləməli olacaq, eşitməli olacaq ictimaiyyəti və bir müddətdən sonra uşaq pullarının verilməsi həyata keçiriləcək. Buna əminəm. Yetər ki, insanlarımız dediyim kimi israrlı olsunlar tələbində, geri çəkilməsinlər və əmin olsunlar ki, onlar öz haqlarını tələb edirlər. Artıq heç kim heç kimdən nəsə tələb etmir və biz dilənçi payı istəmirik. Biz uşaqlarımızın haqqını, onlara düşəcək uşaq pulunu istəyirik. Hansı ki, digər ölkələrdə, digər dövlətlərin rəhbərliyi, deməli, o öhdəliyini həyata keçirir. Bu bir öhdəlikdir hakimiyyət üçün. Uşaq pulu verə bilməyən hakimiyyət ölkəni idarə edə bilməz. O ölkəni idarə etməməlidir. Necə olur, sən uşaq pulu vermirsən, sən pensiyaları az həcmdə verirsən, digər ölkələrdən fərqli olaraq. Və insanların sosial durumu səni narahat etmir. Sən idarə edə bilməzsən, kənara dur, qoy bunu bacaran adam çıxsın ortaya və bacaran idarə etsin. Kim öz üzərinə götürsə ki, uşaq pulu verəcək, ondan sonra 60 yaşına çatmış qocalara pensiya pulu verəcək və pensiyanın deyək ki, digər ölkələrdə olduğu kimi təsəvvür edin. Pribaltika bizim Azərbaycan iqtisadiyyatı ilə müqayisə elinəsi deyil, Azərbaycanda bildiyiniz kimi neft hasilatı var, ondan sonra qaz hasilatı var. Pribaltikada 60 yaşına çatmış, deməli, mənim o tələbə yoldaşım olub, 600 avro, üzr istəyirəm, yaşa görə çıxıb, yaşa görə, yəni o əmək pensiyası alıb. Yaşa görə çıxıb və o 300 avro, deməli, pensiya alıb. Bizim Azərbaycan pulundan bu 600 manat deməkdir. Azərbaycanda isə haradasa 190 ya 200 manat oldu. Doğru. Yəni, 3 dəfə fərq var. Düşünürəm ki, bizi dinləyənlər, Azərbaycan xalqı, ictimaiyyət öz haqqını tələb etməlidir və hakimiyyəti vadar etməlidir ki, hakimiyyət insanları düşünsün.
Yoxsa onları belə başlı başına bıraksak, əlbəttə onlar uşaq pulu verməyəcək. Hələ pensiyamız da azaldacaq, pensiya yaşını biraz da uzadacaq. Onları heç nə narahat edir. Çox təşəkkürlər Vahid bəy. Mən düşünürəm ki, bugün əhalini düşündürən ən mühüm məsələlərdən biri budur. Əslində, uşaq pulu niyə verilmir? Elə yenə də gedib korrupsiyada axtarmalıyıq onu. Çünki uşaqların pulları da korrupsiya vasitəsilə, korrupsiyaların sonucu olaraq əllərindən alındı, yağmalandı, necə deyirlər, oğurlandı, soyuldu. Və biz uşaq pulunu amma bugün hakimiyyət verməlidir. Çünki həm də bundan ötürü real bir mənzərə var. Her şeydən siz qeyd etdiniz, uşaqlar indi bayram günləridir. Doğru qidalanmaq çox önəmlidir. İndi bayramdan sonra vəziyyət biraz da iqtisadi problemlər artacaq. Pandemiyanın vurduğu təsirləri nəzərə alsaq. Ona görə biz də Kanal 3 olaraq, media olaraq, azad media olaraq, müstəqil media olaraq bu çağırışınıza qoşuluruq və uşaq pullarının verilməsi üçün biz də hakimiyyətə müraciət edirik. Əziz izləyicilər, verilişimizin qonağı kənd təsərrüfatı məsələləri üzrə ekspert, uşaq pulunu qaytarın kampaniyasının önündə gedən simalardan biri Vahid Məhərrəmli idi. Vahid bəy, çox təşəkkür edirik sizə. Verilişimizin sonuna gəlib çatdıq. Mən sizə təşəkkür edirəm. Bir daha bayramınız mübarək olsun. Əziz izləyicilər, proqramımızın sonuna gəlib çatdıq. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun, Tanrı balalarımızı qorusun.